Əzizlərimiz, bu gün biz Xırdalan şəhərinin mərkəzində super təmirli bir mənzil təqdim edirik. Gördüyünüz dəhlizidir, giriş qapısını görürsünüz. Təmirdən yeni çıxır və təmirdən sonra mənzildə yaşayış olmayıb. Girən kimi sol tərəfdə sanitar qovşağımız yerləşir. Keramogranit olan hissələr hamısı isti döşəmədir. Burada bizim yataq otağımız, qarşısından balkona çıxışı var. Belə bir yataq otağımızdır. Döşəmə laminatdır, kombi xətti çəkilib, su qaz işığı daimi var. Xırdalan şəhərinin tam mərkəzində. Yeni tikili 7 mərtəbəli binanın 1-ci mərtəbəsində yerləşir. Ümumi sahə 50 kvadratdır, qiymət 60.000 manatla satışa çıxıb. Günayşarlıq sarayına, bir saylı məktəbə, parka yaxın bir ərazidə yerləşir. Burada isə bizim mətbəximiz yerləşir. Mətbəx mebli sifariş olunub, tezliklə quraşdırılacaq. Sənəd şirkət daxili müqabilədir. Alqı-satqı notarial qaydada olur. Mənzil haqqında dolğun ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub məlumat ala bilərsiniz. Bugünə bu qədər. Sağ olun.